Yayda sərinləmək, qışda isinmək üçün istifadə etdiyimiz kondisionerlər. Bəzi hallarda isə vətəndaşlar evlərinə kondisioner alarkən onun quraşdırılmasına diqqət yetirmir. Mütəxəssislər deyir ki, kondisionerlərin quraşdırıldığı məkan və ya otaq onun parametrlərinə uyğun seçilməlidir. İlk öncə ehtiyaclarınızı müəyyənləşdirin. Kondisioner seçməzdən əvvəl onun quraşdırılacağı otağın ölçüsünü müəyyənləşdirin. Döşəmə sahəsi, tavanın hündürlüyü və pəncərələrin sayı kimi amilləri nəzərə alın. Bu uyğun soyutma və isitmə qabiliyyətinə malik kondisioneri seçməyə kömək edəcək. İkincisi isə enerji səmərəliyinə diqqət yetirmək lazımdır. Kondisionerin enerji istehlakı seçiminizdə mühüm amil ola bilər. A+, A2+ və s. sinifi kimi hərf və rəqəmlərlə işarələnmiş yüksək enerji səmərəliyinə malik kondisioner axtarın. Həkimlər isə iddia edirlər ki, kondisionerlər infeksion, bronxial asma və qaraciyər iltihabı olan xəstələrə daha çox mənfi təsir edir. Xüsusilə də yuxarı tənəffüs yollarında problem olan şəxslər daha diqqətli olmalıdırlar. Amma yaxşı olardı ki, əgər bir insan allergik vəziyyətdədirsə, yəni allergik xəstəlikdən əziyyət çəkirsə, məsələn, ev tozuna qarşı allergiyası varsa və yaxud da ki, kondisioneri istifadə etdikdən sonra adam özünü narahat hiss edirsə, bu insanlar kimlərdir? Adətən sinuziti olan insanlar, haymariti olan insanlar, burun tənəffüsü problemləri olan insanlar kondisioner altında yatırlarsa və yaxud da ki, reumatoid artritdən, reumatizm xəstəliklərindən əziyyət çəkən insanlar və ilaxır, xəstəliklər var ki, insanlar əgər kondisioner altında özünü narahat hiss edirlərsə, çox yaxşı olardı ki, təmiz havadan istifadə etsinlər. Bundan başqa kondisioner işləyən zaman həmin otaqda və ya məkanda nəfəsi mütləq açıq olmalıdır. Bu da daim təmiz havanın axınının təmin olunması üçündür. Əlifbər Salih, Aydan Əliyeva, Vurhan Turabov, Zaur Həşimov, Teleseher.